İran silahlı qüvvələrinin Azərbaycana qarşı ikinci cəbhə açması təkcə İrəvanı məğlubiyyətdən xilas etmədi. 30 illiyi işğal sayəsində heç bir qoruyucu qüvvə və ayırıcı xəttdə olmadığı üçün İran özünü Qarabağla sərhəd, hətta onu özünün bir parçası kimi görməyə başlamışdı. İndi bizim 130 kilometrdən artıq cənub sərhədini azad etməyimizin əhəmiyyətini hər kəs yaxşı başa düşür. Azərbaycan Qarabağı təkcə bir dövlətdən geri almayıb Oxuazın məlumatına əsasən, bunu Milli Məclisin iclasında deputat Zahid Oruj deyib. O bildirib ki, İranın ali dini lideri Əli Xamneyinin təhlükəsizliyini başqa qüvvələrə tapşıranlar şillə alacaqlar sözləri daha çox Ermənistanə aiddir. Çünki Tehran və İravan bir siyasi mərkəzdə birləşəndə həqiqətən də Ermənlərə təhlükə artacaq. Onun sözlərinə görə İranın Azərbaycan-İsrail münasibətlərinə dair iddiaları Azərbaycana və onun tarixi qələbəsinə qarşıdır. Millət vəkili Qarağaç işğal altında olan müddətdə İranın bu ərazilərdəki qeyri-leqal fəaliyyətinə də diqqət çəkir.